Salam əziz şagirdlər. Bugün verdiyiniz buraxılış imtahanından Azərbaycan dili suallarının içərisində birinci mətnin, yenilməz insanlar mətnini izahını sizlərə verməyə çalışacağam. İzaha keçməmişdən əvvəl əgər izahlarımız sizə faydalı olursa kanalımıza abunə olmağı, videolarınızda videoları ətrafınızla paylaşıb bizə dəstək olmağı unutmayın. Başlayaq suallara, çox vaxtınızı almayacağam. Baxın 41-də deyir ki, mətndə çərçivə daxilində verilmiş söz cümlələrin birində kontekstdəki mənasına uyğun işlənmişdir. Çərçivədə verilən söz, baxın görək hanı, deyir ki, burada oynatmalı sözü, qayın üzərində sitaşılan birini yerindən oynatmalı. Burada dəbərtmək mənasındadır, daş yerindən dəbərtmək. İndi dəbərtmək mənasında harada işləmişsə cavabımız odur. Baxın, nadə deyir ki, kiçik qızlar gəncliklərini oğlanla başınlarını oynadırdılar. Burada sürmək mənasındadır, getdi. O da isən bu yerlərdə at oynadır. Burada deyir ki, ağalıq eləmək mənasındadır. Bu da getdi. Deyir deyir, ana yuxudan yenicə oyanmış. Bu oyanmaq, göz açmaq. Bu mənadadır da. Bu da getdi. Rəqs etmək sevinməyən qonağı toyda oynatdılar. Bu da oynamaq, bu tamam ayrı mənadır. Əl qol açmaq. Amma deyir deyir, stolu oynatdıqdan üstündə şəkillər yerə dağılır. Dəbərtmək mənasındadır. Yəni, stolu dəbərtdikdə üstündə şəkillər yerə dağılır. Canım ced. Rahat idi bu sual. 42. Elervin diagramının əsasını doğru fikirləri müəyyən edin. Qurtuluş tayfası bir də düşmən tayfa. Hərəsində adari fikirlər bir də ortaqlar var. Nümayəndələri güclərinə görə üstündürlər. Bəli, güclərinə görə digər tayfaların bir də var dövlətinə görə digər tayfaların küçlərinə birə salmışdı filan. Bir doğru, təkcə bunlara aiddir. 2. Zəif xüsusiyyətlərinə qalib gələ bilirlər. Bəli, qorxularına qalib gəlirlər o qayadan tullanmaq filan. Sonra adlarını dəyişib qoyurlar da qurtuluş tayfası. Əvvəl qorxaq imiş olanla. 2 də bunlara aid. Doğrudur. 1-2 düz yerdədir. 3-ə baxaq. 3-dən 4 ortaqdır. Rəqiblərinə qarşı plan quran düşmən tayfası təkcə. Bu yanlışdır. Ortaq deyil. Qurtuluşa aid deyil. Götürmürük. Özünə məxsus bayramları olan da təkcə qurtuluşdur. Yenə düşmənə aid deyil. 4 də götürmürük. 5. 1-2 əlimizdədir. 5-6 da düşmən tayfaya aiddir. Başqa tayfanın zəngin olmasını gözləri götürmür. Düzdür, bunların zəngin olması götürmür. Ağsaqqallar, məclis qururlar, onları məğub eləmək üçün filan. Plan qururlar. 5 doğdu, götürür 1-2-5. Etiklər səhvi dərk edib peşman olurlar, düşmən tayfaya edir. Xeyr, növbə məqamda yoxdur. Canımız 1-2-5 ey variantı. 43. Mətin tərkib hissələrini genişləndirə bilən cümlələr əsasən uyğunluğu müəyyən edin. Baxaq. A. Onlar illər keçdikdə öyrəndilər ki, erkən yaşlarında bütün qorxularından azad olan şəxs böyüyəndə yenilməz və möhkəm iradəli olacaq. Bu aiddir əsas hissiyə. Oğlan gedir qocanın yanına ondan sonra. Bu aiddir əsas hissiyə. A gedir 2-yə. Budaqları az qala yerə dəyən bu nəhəng ağaca tayfa adamları xüsus sevgi ilə yanaşırdılar. Bu yuxarıdadır, baxın, giriş hissədə. Baxın, bu ağacdan söhbət gedir. Söyüd ağacı. Deməli, B oldu giriş hissəyə aid. Mən deyirəm, öz zorda qeyd edərsiniz. Sonra, əgər ən azı bir nəfər bu cür yuxularsa, o zaman digərlərinə qayadan tullanmaq daha dəhşətli gələcək. Qorxuları daha da böyüyəcək. C gedir yenə əsas hissiyə. Baxın, harada danışır oradan. Tullanmağa cürət etmir. Yox, bir dəqiqə. Ayağı sürüşsün, qayalara çırpılsın. Bunu da həmin qayanın üzərindəki daşlardan birini yerindən oynatmalıyıq. Baxın, bu. Bura artıra bilərik bunu da. Sonra D. Unutma ki, cəsarət ən çətin məqamda özə çıxır. Cəsarət oğlan sonda atılır. Nəticə hissiyyətdir. Bu cavab yenilməz ruhun qələbəsi idi. Bu da ananın cavabıdır. Anadan soruşurlarsan, oğlun qulağına nə dedin? Onun verdiyi cavab. E də gedir. Nəticə hissiyyə. D, E. 3-də nəticədə. A, C. 2-də. B-də. 1-də. Canımız A olur. 44. Əvvəllər rəqəm yazılmış hansı cümlələr mətnindən çıxarılsa, məzmuna xələl gəlməz. Baxın. Bir yazılmış hissəni oxuyaq. Həyat sadəcə yüksəklikdən bir tullanışdır. Yazısı olan lövbə asılmışdır. İndi bunu çıxarsaq görək nə olur biri. Lövbənin nə zamandan bəri burada olduğunu isə kimsə bilmirdi. Bu cümləni çıxarıb sonra oxusaq. Yüksəklikdən tullanışdır, yazısı lövbədən asılmışdır. Əvvəllər adı qorxu olan bu tayfa, ən zəif qorxu tayfəsi qonulur. Yəni, biri çıxarsaq,
bu cümle ilə bu cümlənin arasında bir məna əlaqəsi pozulmayacaq. Biri çıxara bilərik. İkiyə deysək, ikini çıxarsa bir gün tayfanın bir gənc buradan nəbim utanaraq filan filan bu işi görür. Artıq bak, bu işi kimin gördüyü, niyə balaca azdı, nələr astı, niyə nə əsaslıq o bilinməyəcək. Çünki o gedib qocaya deyir, qoca ona bir sözlər yazılmış tablo verir. İkini çıxarsa bu cümlə arasında əlaqə pozulacaq. Deyə bilməliyik. Üçdə onun balaca bir söyüd ağzından asırlar o löhfəni. Bunu da çıxarsaq yenə baxın, gedir üzərində yazı olan löhfə ilə qayıdır. Bunu çıxarsaq, qayıdır sonra oxuyaq ki, tayfanın adını dəyişərək qurtuluş qoyan gənc zülmət qayısına qalxaraq orada nur yönünə tullanır. Yəni üçü də çıxarsaq o iki cümlə arasında əlaqə pozulmayacaq. Bu sərhəd deyil. Camımız birinin üçdür. Dördü çıxarsaq yenə o gündən tayfa belə bir adət yaranır. Yəni tayfadan necə bir adət yarandığını bilməyəcək. Sonra 5-də qurtuluş tayfasının var dövləti qonşu tayfaların yuxusuna haram qatmağa, gücü isə küflərə birə salmağa başladığı üçün tayfa başında bir yer toplanıb onu məhv etmək barədə məşvərə keçirlər. Bunu çıxarsaq yenə düşmən tayfaların birinin qoca kahini dinlənir. Harda dinlənir, niyə dinlənir? 5-i çıxarsaq bilməyəcək. Salımız 1-dən 3 olur. Hansı sual idi bu 44-də? C. 45 qapalı sonuncu sualdır. Buna da baxaq. Mətnə əsasən cədvəldəki uyğun fikirləri müəyyən edin. Baxın. Cavabımız burada nə olur? Mətndə məlumat var. Qurultuş tayfasının qüdrəti digər tayfalara rahatlıq vermir. Bəli, deyir, küflərinə birə salır. Bu haqda məlumat var. Götürürük. Qurtuluş tayfasını zəiflətməyin yolunu göstərən kahin tayfanın özündəki xainindən məsləhət almışdır. Xeyr, tayfanın qurtuluş tayfasının içindəki xainindən məsləhət almış kimi məqam yoxdur. İkini götürmürük. Tayfadan olan gəncin hərəkəti yeni bir ənənənin başlanğıcı olur. Bəli, onlar bayram kimi elan edirlər. Üçü də götürürük. Məlumat yoxdur hissəsinə baxaq. Ağacdan löhvə asan gənc əvvəllər düşmən tayfanın təzyiqlərinə məruz qalmışdır. Düşmən tayfanın təzyiqinə məruz qaldığı haqqında məlumat yoxdur. Dördü də götürürük. Məlumat yoxdur deyir də bizə də. Oğluna təzyiq etməyə çalışan ananın yaxınlarının düşmənin hücumlarının qurbanı olmuşdur. Bu haqda da məlumat yoxdur. 5-i də götürürük. 1, 3, 4, 5. Canımız elə çıxır A variantı. Tayfanın əvvəlki adı sonra dəyişdirilmişdir. Bəli. Dəyişdirib qurtuluş qoyur. Bu haqda məlumat var deyə götürmürük bunu. Canımız A olur. Bu qədər uşaqlar. Açıq suallarda şagirdlərimizdən onların təsvir elədiyi formada bir çəkib bir yerə çıxara bilsək, onların da izahını verməyə çalışacaq. Amma bu halda bunların heç birinə izah vermək mümkün deyil. Digər ikinci mətnin izahında görüşənə qədər. Sağ olun.